Azərbaycan xalqının böyük zəfərinin başlanğıcı. Böyük qayıdışın ilk ayaq açan qədəmləri. Aprel döyüşləri. Aprel döyüşləri özünün həcminə görə 12 may 1994-cü ildə razılaşdırılmış atəşkəs rejimindən sonra Azərbaycan qoşunlarının təməs xəttində baş vermiş ən böyük hərbi qarşıdurma idi. Aprel döyüşlərinin başlaması barədə müxtəlif fikirlər vardır. Bəzi siyasi şərhçilərə görə döyüşlərin əsl təşəbbüskarı Rusiya və ya Türkiyə idi. Azərbaycan və Ermənistan prezidentləri İlham Əliyev və Serj Sarkisyan 2016-cı il aprelin 2-sində erkən saatlarda Amerikada nüvə təhlükəsizliyi samitindən geri qaydırdılar. Bu zaman təmas xəttinin şimal-şərq, şərq və canıb-şərq sahələrində geniş miqyaslı döyüşlər baş verdi. Döyüşlər əsasən təmas xətti üzərində yönəldilmişdir. Azərbaycan Respublikası Müdafiə Nazirliyinin yaydığı məlumata görə 2016-cı il aprelin 1-dən 2-sinə keçən gecə və gün ərzində bütün cəhbə boyu mövqeyləri Qazax rayonunun Qızıl Hacılı, Tovuzun Ağbulaq kəndi, Gədəbəy rayonunun bəzi yüksəklikləri, Ermənistanın İcəvan rayonunun Berkaber, Berd rayonunun Çinarlı kəndləri, habelə Krasnoselsk rayonunda açıq yüksəkliklərdən ağır artilleriya atəşinə məruz qalıb. Nəticədə 2 nəfər həlak olub, 10 nəfər isə yaralanıb. Bu döyüşlərdə Azərbaycan ordusuna Prezident İlham Əliyev və Müdafiə Naziri Zakir Həsanov, Ermənistan ordusuna isə sabiq Prezident Serj Sarkisyan və sabiq Müdafiə Naziri Seyran Ohanyan komandanlıq etmişdir. Döyüşlərin ikinci günündə isə, yəni aprelin 3-də Tərtərin Talış kəndi ətrafındakı yüksəkliklər və Seysulan kəndi azad olunub. Füzuli istiqamətində Ermənistanın pilotsuz uçuş aparatı vurulub. Aprelin 4-ü Ermənistan itirilmiş mövqeylərinin geri qaytarılması məqsədi ilə cəbhənin əsasən Ağdərə Tərtər və Xocavənd Füzuli istiqamətlərində mövqeylərimizə hücum edir. Təmas xəttini, yaxın yaşayış məntəqələrini intensiv surətdə atəşə tutur. Aprelin 5-də Ağdərəyə aparan əsas yol üzərindəki strateji baxımdan əhəmiyyətli olan Suqovşandakı hərbi bazanın qərargahını və yer krafa könüllərini gətirən avtobusa zərbə indirilib. Zərbə nəticəsində 7 nəfər ölüb. Bundan başqa Xocavənd Füzuli istiqamətində erməni qüvvələrinin 2 ədəd tankını heyətlə və hərbi əmlakla dolu olan 5-ədəki təkərli texnika məhv edilib. Aprelin 5-də 12:00-dan itibarən Azərbaycan Ermənistan qoşunlarının razılığı ilə əməliyyatlar dayandırılıb. Razılaşma Moskvada hər iki tərəfin baş qərargah rəislərinin arasında əldə edilib. Lakin ermənilər razılıqdan 10 dəqiqə sonra başlayaraq aprelin 6-sı saat 12:56-ya dək sutqa ərzində Naxçıvan Muxtar Respublikasının Ordubad, Şahbuz və Babək rayonunu Ermənistanın müxtəlif yerlərindən iri çaplı silahlarla atəşə məruz qoyub. Aprelin 7-sində Azərbaycan Müdafiə Nazirliyinin məlumatında bildirilir ki, cəbhədə Azərbaycan ordusunun mövqeyləri üzərində tuşlar həyata keçirmək istəyən Ermənistana məxsus X-55 tipli PUA usulla indirilib. Elə həmin gündə Ağdərə Coranma istiqamətində Azərbaycanın sanitar tipli maşını atəşə tutulub. Lakin xəsarət alan olmayıb. Döyüşlər nəticəsində Tərtərin Talış kəndi ətrafındakı yüksəkliklər, Seysulan və Qazaxlar kəndi, Cəbrayılın Leyləpə yüksəkliyi və Cocuq Mərdanlı kəndi,
Goranbayın, Gülüstan, Tərtərin, Suqovşan istiqamətindəki yollara Şanlı ordumuz tərəfindən azad olunub. Döyüşlər nəticəsində Azərbaycan tərəfindən 92 nəfər şəhid olub, 2 nəfər itkin düşüb, 39 hərbiçi isə yaralanıb, 6 mülki şəxsimiz isə həlak olub. Ermənistan tərəfindən isə 560 hərbiçi ölüb, 500 nəfər isə yaralanıb. 100-ə yaxın hərbi texnika vasitələri məhv edilib. 2020-ci il vətən müharibəsində bütün Qarabağımız İgid ordumuz tərəfindən azad olunub və aprel döyüşlərindəki şəhidlərimizin qisası alınıb. Artıq onlar da rahat uyuya bilərlər. Allah şəhidlərimizə rəhmət eləsin. Yolun başlanğıcı Cocuq Mərcanlı inanır buna hər Azərbaycanlı. Ey öndər sayağı, xoş sərəncamlı, alqış əməlinə, sözünü alqış, qədəmin mübarək, böyük qayıdış. Əsir torpaqlarımız azad olacaq, dağılmış obalar abad olacaq. Qarabağımızda el şad olacaq, bitəcək həsrətli neçə bahar qış. Qədəmin mübarək, böyük qayıdış. Torpağın hər qarışına vətən deyib, uğrunda döyüşən aprel qəhrəmanları, bu şanlı qələbəyə görə sizə borcluyuq. Özünə şərəf bilib, bu slaydı hazırladı Səfərov Məhəmməd.